Sabahınız xeyir. Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə anonslara nəzər salaq. Köşkə basqın edib pul və danışıq kartları ələ keçirdilər. Narkotik vasitənin təsiri altında sərnişin avtobusunu idarə edən sürücü saxlanıldı. Yeniyetmə qız iki həmkəndlisi ilə birləşərək evlərindən uğurluq etdi. Astarada sərnişin avtobusunun narkotik vasitənin təsiri altında idarə edən sürücü saxlanılıb. Salyan sakini Bakıdan Astaraya sərnişin daşırmış. Həmin şəxsi indi siz də tanıyacaqsınız. Narkotik vasitə qəbul etdikdən sonra sərxoş vəziyyətdə sərnişin dolu avtobusu idarə edən sürücü saxlanılıb. Astara rayon polis şöbəsi əməkdaşları tərəfindən daxil olmuş məlumat əsasında rayon ərazisində Bakı-Astara marşrutu üzrə işləyən Salyan rayon sakini Ədalət Əliyevin idarə etdiyi sərnişin avtobusu saxlanılıb. Sürücünün tibbi müayinəsi zamanı sərnişin dolu avtobusu narkotik vasitənin təsiri altında sərxoş şəkildə idarə etdiyi müəyyən olub. Astara rayon polis şöbəsinə gətirilən Ədalət Əliyevin üzərinə baxış keçirilib. Onun üzərindən bir bükümdə narkotik vasitə olan heroin aşkar edilərək götürülüb. Reysə çıxmazdan əvvəl narkotik vasitə qəbul edib, sükana əyləşib, sərnişinləri Astara şəhərinə gətirdi. Faktla bağlı Astara rayon polis şöbəsinin istintaq bölməsində araşdırma aparılır. Sabunçu rayonu Bakıxanov qəsəbəsində yerləşən köşklərdən birinə basqın edilib. Naməlum şəxslər obyektə daxil olaraq satıcıya bıçaqla hədə qorxu gələrək 800 manat pul və 1000 manat dəyərində mobil operatorlara məxsus olan danışıq kartları uğurlayıblar. Faktla bağlı məlumat daxil olan kimi cinayəti törədən şəxslərin axtarışlarına başlanılıb. Bakı şəhər Baş Polis İdarəsi, Sabunçu rayon Polis İdarəsi və 13-cü Polis Bölməsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən Cəlilabad rayon sakini Altan Ağamalıyev və Lirik rayon sakini Firuz Qasımlı saxlanılıblar. Onların üzərlərinə baxış keçirilən zaman köşkdən ələ keçirdikləri danışıq kartları, yaşadıkları mənzillərdən isə cinayət zamanı istifadə etdikləri papaqlar, əlcəklər və bıçaq aşkar olunaraq maddi sübut kimi götürülüb. Qeyd edək ki, Altan Ağamalıyev əvvəllər həmin köşkdə satıcı işlədiyindən cinayət törətmək təklifini də əvvəlcə o edib. Dostum Firuzla gecə girmişik ora. 800 manat dəyərində pul, 1000 manat dəyərində kontur götürmüşük. Məqsədimiz əlimizdə bıçaq olub qorxusmaq məqsədi ilə götürmüşük bıçağı da. Evdə oturmuşduq, elə ikimiz idik. Əvvəl dediyinə görə işləyib orada. Əvvəlcə bir fikir gəldi, getdik də iki nəfərə. Üstünə maskamızı götürmüşdük, əlcəklərimizdə. Taxtıq, çürdük, köşkdən pul götürdük, çıxdıq, getdik. Faktla bağlı Sabunçu rayon polis idarəsinin istintaq şöbəsində saxlanılan şəxslər barəsində cinayət işi başlanılıb. Əməliyyat istintaq tədbirləri davam etdirilir. Bu şəxslərin əməllərindən zərər çəkən başqa vətəndaşlar da varsa, ərazi üzrə polis idarə şöbə və ya bölmələrinə müraciət edə bilərlər. Masallıda evdən oğurluq olub. Rayon ərazisindəki evlərdən birindən 550 manat dəyərində qızıl ziynət əşyaları, 600 manat pul və sənəd oğurlanıb. Hadisəni törətməkdə şübhəli bilinən ev sahibinin yeniyetmə qızı və kənd sakinləri Əsədova və Fərəcov saxlanılıblar. Faktla bağlı araşdırma aparılır. Əcnəbi vətəndaşa qarşı soyğunçuluq edən şəxs saxlanılıb. Səbay rayonu ərazisindəki hostellərin birində 4 nəfərin oranın icarədarı olan Pakistan vətəndaşının içərisində 3000 ABŞ dolları olan çantasını açıq talama yolu ilə aparması barədə 9-cu polis bölməsinə müraciət daxil olub. Zərər çəkmiş bildirib ki, onlardan birini saxlamaq istəyərkən həmin şəxs onun əlini dişləyib, hadisə yerini tərk edib. 9-cu polis bölməsi əməkdaşlarının keçirdikləri tədbirlər nəticəsində bu cinayət əməlini törədən şəxslər qısa müddətdə müəyyənləşib. Soyğunçuluğu törətməkdə şübhəli bilinən Şamaxı rayon sakini Əsgərov və qrupun digər üzvləri Göyçay Salyan və Bakı şəhər sakini olan 3 yeniyetmə polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı Səbai rayon polis idarəsində araşdırma aparılır. Bu şəxsin əməllərindən zərər çəkən başqa vətəndaşlar da varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 xidmətinə, həmçinin ərazi üzrə polis idarə şöbə və ya bölmələrinə müraciət edə bilərlər. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Operativ hissə verilişinin isə 20:55 buraxılışını izləməyi unutmayın. Sağ olun, salamat qalın.